Danışmayayım. Danışacağım. Ha, danış. Danış da. Danış. Yoxsa kosan biri oynaylar, keçini qoyun eylər. Səni də bilirsən də neylər. Aa, uşaqlar, neynirsiniz? Rəhmaniyə bağlamışsınız. Tanımırsınız onu, kontaktın səsi. Nə istəyirsiniz ondan? Bu reklamda olacaq kampaniyanın şərtlərini. Bayaqdan soruşuruq, cavab vermir ki. Ağzındakı skoçu çıxarın da, cavab verə bilmir axı. Kontakta martın 17-sindən 27-sinə dək başqa bahara saxlamayacağın Novruz kampaniyası var. Nağd alışda 50%-ə qədər endirimlər, hissəli alışda isə ilkin ödənişsiz, komissiyasız və 24 aya dək faizsiz təkliflərdən yararlan. Ətraflı Ulduz 60-60 və ya kontakt.az.